Mənim adım Fərid Hüseynovdur. Mənim 11 yaşım var. Mən Avropa-Azərbaycan məktəbinin 6-cı sinifində oxuyuram. Mən musiqini və futbolu çox sevirəm. Ən istədiyim müğənni Muslim Maqamayevdir. Mən sevdiyim futbolçu Messidir. Dağlarına düşən şehdər, çöllərinə əsən mehdər, doya bilmirəm, doya bilmirəm, ey vətən. Mən böyüyəndə hüquqşünas olmaq istəyirəm. Mən vətənimlə və aləmlə fəxr edirəm.